Mətbuata açıqlama verən Dacistan müttəhimlərin tutulduğunu, Abibəyli şəhərində iki dəftərxananın plomlandığını deyib və saxlanılan şəxslərin 6 aydan 3 ilə kimi həbs olunacaqlarını söyləyib. Dacistanın bildirdiyinə görə məhkəmə işinə yetkinlik yaşına çatmadan evləndirilən uşaqların valideynləri də cəlb olunacaq. İranda erkən evlilik, xüsusilə qızların erkən evləndirilməsi geniş mübahisələr doğurub. Bir sıra qadın və uşaq hüquqları müdafiəçilərinin çalışmaları nəticəsində erkən evliliyin qarşısının alınması məsələsi bir neçə qadın millət vəkili tərəfindən İran parlamentində qaldırılıb. Ancaq bir sıra millət vəkilləri və ruhanilərin müqaviməti ilə qarşılaşıb. Xatırladaq ki, bir neçə gün öncə İran Amar Mərkəzinin raportunda ötən ilin yay aylarında 10-14 yaş arası 9058 qız uşağının evləndirildiyi göstərilib. İran prezidentinin qadın və ailə məsələləri üzrə müavini Məsumə İbtikarın dediyinə görə, ölkədə il boyu ortalama 30014 yaşına çatmamış qız uşağı evləndirilir. Qeyd edək ki, bu amar sadəcə qeydə alınan rəsmi rəqəmləri göstərir. Ölkədə qadın və uşaq hüquqları ilə bağlı fəaliyyət göstərən qurumların bildirdiyinə görə gerçək say bundan qat-qat artıqdır. Bu arada İran Daxili İşlər Nazirliyinin müavini və Sosial Təminat Təşkilatının rəhbəri son vaxtlar yetkinlik yaşına çatmayan uşaqların evləndirilməsi ilə bağlı tənqidlərə cavab verib. Tağrı Üstənvəndi İLNA xəbər ajansına verdiyi açıqlamada ölkədə uşaq evliliyi ilə bağlı deyilənləri inkar edərək bunu erkən nikah adlandırmağı məsləhət bilib. Onun sözlərinə görə İranda uşaq evliliyi yoxdur. Sadəcə erkən evlilik halları var. Bu da qanun və şəriət tərəfindən qəbul və təsdiq edilir. O 13 yaşına çatmayan qızların evlənməsinə məhkəmənin onun cismi yetkinliyi və evliliyə hazırlığı ilə bağlı yoxlanışdan sonra verdiyi qərarla icazə verildiyini söyləyərək burada qeyri-adiliyin olmadığını bildirib. Nazir müavini bir çox kəndlərdə 13 yaşlı qız uşaqlarının ailə qurmaq üçün cismi hazırlıqlarının olduğunu deyərək bu yaşda evliliyin qanuniləşdirilməsinin tərəfdarı olduğunu söyləyib. Tağır Üstənvəndi uşaq evliliyi deyilən halların əslində 13-14 yaşlı qızların evləndirilməsi olduğunu, bunun qadağan olmadığını və 10 yaşına çatmamış qız uşaqlarının evləndirilməsinin az hallarda baş verdiyini vurğulayıb. O, qanun və dini qaydaların 15 yaşına çatmamış uşaqların evliliyinə icazə verdiyini, bu evliliklərin səbt edildiyini, onların kimlik bəlgələrində ailə vəziyyəti səhifəsi olmadığı üçün 15 yaşdan sonra evliliklərinin tam rəsmiləşdirilərək kimlik bəlgələrində yazıldığını deyib. Bundan öncə İdman və Gənclər Nazirliyi yaydığı bəyanatda evlilik vamı almaq üçün uşaq evliliklərinin kəskin artdığını bildirmişdi.